Bir neçə gündür davam edən mülayim hava şəraitindən sonra noyabrın 25-dən başlayaraq hava şəraiti dəyişəcək. Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacaq. Yarımadanın bəzi yerlərində leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var. Temperatur ötən günlərlə müqayisədə tədricən 4-6 dərəcə enəcək. Rayonlarda da hava şəraitinin dəyişəcəyi, qeyri-sabit keçəcəyi, bəzi yerlərdə fasilələrlə yağıntılı olacağı gözlənir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacaq, dağlıq və dağətəyə rayonlarda qar yağacaq. Çaylarda sulluğun artacağı, bəzi çaylardan qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var. Temperatur ötən günlərlə müqayisədə tədricən 4-8 dərəcə enəcək.